Qadınları ən çox narahat edən problemlərdən biri də miomadır. Mioma uşaqlığın xoşxəstəlişi olub, 40 yaşdan sonra hər 10 qadından 7-sində bu xəstəliyə rast gəlmək olur. Qan axma, ağrı, qan axma səbəbindən anemiya, yəni qan azlığı, sonsuzluq və təkrarı düşüklərə səbəb olan bir xəstəlikdir. Gördüyünüz kimi, kifayət qədər ciddi şikayətlərlə ortaya çıxan mioma, yəni bu cür diaqnozdan qarşılaşmış xanımlardan məsləhətimiz odur ki, mütəmadi olaraq həkim nəzarətində olsunlar və bu proseslərin daha da ağırlaşmaması üçün rutin kontrolları yubatmasınlar.